Aprelin 11-də keçiriləcək növbəti prezident seçkiləri ilə bağlı məntəqə seçki komissiyalarının üzvləri üçün təşkil olunan seçki hüququ üzrə treninqlər davam edir. Mərkəzi seçki komissiyasının təşkilatçılığı ilə martın 12-sindən başlayan treninqlər 45 saylı Abşeron seçki dairəsi dairə seçki komissiyasında gün ərzində 2 dəfə olmaqla yüksək fəallıq şəraitində keçir. Treninqdə qeyd olunub ki, seçici siyahıları artıq dəqiqləşdirilib, seçicilərin öz adlarını görə biləcəyi yerlərə vurulub. Treninqdə seçki günü məntəqə sədrlərinin vəzifə borcları barədə bir daha məlumat verilib. Sual doğuran bəzi məqamlar aydınlaşdırılıb. Xanım Nağıyeva, Ətrabə Rızayeva, Əfqan Poladlı, Azərtac.